Belə, hər vaxtınız xeyir, oyun sevərlər. Far Cry 4 2014-cü il oyunu qaldığımız yerdən ikinci bölümə, qaldığımız yerdən ikinci bölümü başlayaq. Okey, Sabal gətirdi bizi bura çıxartdı, Qızıl yolun paytaxtına, belə deyək də, mərkəzinə, paytaxt deməyək, mərkəzinə, şəhərciyinə. Gələk buradan qaldığımız yerdən davam eləyək. Микки Мака Муку, Микки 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 Муку. Ничего с Пейганом и его армией. Просто мечтаю, чтобы они ушли. Bir sadəcə olaraq onların getməyini arzu edirəm. Okey, səni başa düşürəm. Nə var? Каждый раз, когда я слышу его имя, мечтаю, чтобы сказали Пейган Мин мертв. Bir hər dəfə deyir onun adını eşidəndə eşitmək istədiyim, arzu edirəm ki, onun eşitmək istədiyim olur ki, onun ölməyi. Bir bunu arzu edirəm. Не забудь. Пейган ведь сначала был заодно с королем. Он прятал свое жало, Эхси, дурб, ожидая сэр, сэр, нужного сэр, момента. Сэр, да. Чых, келишь, гидж, адамсан, адамлыгын Золотой олсун. путь прибыли свежие силы. Мы учли ошибки прошлого. И теперь побеждаем. Яхши лишь, удмалый яхши. Окей. О, кого к нам занесло? Кашен. Чувствуй себя как дома. А, эвде химия, нарат он, окей. Окей, ац нови оружие раз блоки равно, окей. Нови оружие раз блоки равно, окей. İki dənə silahımız axı sujet xəttinə keçdik onları. Şatkanın ikinci keçdiyi o bir çatmadı. Aha, bu da açıldı. Bu da. Bu da. Bu da. Nə oldu? Da hamısı açıldı ki. Qəşəng. Nə qədər silah açıldı. Satmağa nəyimiz var? Sataq. Lazım deyil bizə gərəksiz şeylər. Bunu elə düzək ki. Aha. Bahadan ucuz, ən ucuzdan. Zapiska od mamı. Anam o getdin. Sat getsin. Deski Rusinko uşaq şəkli deyirəm, sat getsin. Alkogol sat getsin. Konserva sat getsin. Sat getsin. Mike sat getsin. Aa, bu nədir? Sat, sat. Paketik narkotik sat getsin. Kast 5, 5 barmaq sat getsin. Periya grifa, aha, sat getsin. Sat. Vlko, sat getsin. Doza geroina, əşir yedir, yed buradan. Efedrin sat getsin. Trubka dilə kurini, sat getsin səncə. Amma bunlar heyvan dərləri bizə lazımdır, görəcəksiniz. 108 min pulumuz oldu. Pistolet. Aha, açıldı. Silah bu açıldı, bu açıldı, bu açıldı. Bu üç açıldı. Okey. Aha, silahlardan. Bu açıldı, bu açıldı. Bu açıldı, qəşəng. Bu açıldı, bu açıldı. Bu açıldı. Bu açıldı, sonra bu da açıldı, qəşəng. Aha, bu da açıldı. Aa, ox da açıldı. O da qəşəng. Unikal, yəni unikallardan bir dənə bu açıldı. Şa, elə bu. Bu var idi, bu da var. Bəyaf, bir pas. Oy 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 kartlardan hamısı açıldı. Идёт война, но тебе везёт. Ты можешь купить, продать что-нибудь. Ya da yeri getsin, özüm əlbəttə özüm biləcəm almağı, bağlamağı. Deməli nə edək? Aa, burada nəsə gördüm. Hət, hət, hət. Aha.
Ha, bu ya kalacağım yer. Okey, başa düştüm. Rıcık rüzgar pismon. Okey, pismonu götürdük. Aa, 20 de tapsak, option 20 tapsak, nagrad verecek. Priz verecek. Bu da evdeki olan silah dükkanımdı, magazinimde. Belə deyək. Aha, 5 XP geldi mənə. Okey, navikimiz açıldı. Emi deyir, bas, naviki gör. Naviki görək, görək nədir navikimiz. Нажмите F, находится ниже одного или двух противников, стоящих на доступ, чтобы убить, их. Bize konkret bu lazım. Ne? Servis. Ay. Başa düşmedim. Niye? Valla bir tane navikimiz var. Niye vermişsin bu? Aa, niye bu polni условия для разборки на навига? Ha, условия. Zadan eləməli ki, o naviqa çap. Beləndirsə, xal naviqimiz olsa da onu vermir, değil mi bizə? Bir özün artistiyaya qoyub. Ona ihtiyacımız yoxdur. Konkret bizim cana ihtiyacımız var, düzdür. Canı açaq. Okey, canımız 3 oldu. Gördünüz? Solda canımız 2 idi, indi 3 oldu. Okey, gedək zadaniyamızı, missiyamızı yerinə yetirməyə, Amitanın yanına. Amita! Amita, salam. Salam, Amita! Mamito! Sabal deyir, belə şeylər icazı verir. Nəyə deyir? Özünü qorumağa. Aa, sən. Mən Amidayam. Bu isə bu Xadra. Salam. Davam et. Qulaq as. Sən məni bağışla, o bayaqşına görə. Müharibə gedir. Biz gözləri itiririk. Kömək. Bir şey olmaz. Aha. Ola bilər. Сходи на ферму Канан. Kananın fermasına get. Хозяйка уже стара, надо бы помочь ей избавиться от диких. Qocadır, ona köməklik lazımdır. Все должно быть тихо. Hər şey sakit olmalıdır. Бхадра. Что ты? Yəni oxu götür, oxla, yəni silahsız atma. Поехали. Okay, Kananın fermasına gedək. Yaşlı deyir. Adamdır. Okay, bunları yolsuz götürməliyik. Otlar hamısı məlhəmdir. Məlhəm. Məlhəm. Məlhəm nəsə. Okey. Aha. Ferma görürsünüz ki, Kananın ferması ordadır. Kanan deyək də, Kananın ferması. Okey. W qabağa, S tormu. Bilirsiniz ismi A sağa, D sola. Strelyat atəş sıçanın sol düyməsi, sol düyüm yəni. Rusun otorumuz space kaps şey yani probel düşdüz düşmə mimi e okey game pat ehtiyac yoxdur mışqan oynamır personal də oynayırıq home düyməsini basmaq avto sürməkdir okey başa düşdüm okey getdik Kananın fermasına Kənanın fermasına özür istəyirəm. Kənan bəy, Kənan xanım, nə bilmirəm xanımsan, yəqin xanım olarsan da. Nəsə xanım dedi Amita bayaqları. Nəysə gedək ora, görək başımıza nə gəlir. Oy, zibi. So sorry. Dörd qapı istəyir. On. Canavar, canavar. Canavar, ətağa canavar. Aha. Oha, çatdıq fermaya. Donuzu öldürürlər, yaxşı eləyiblər. Kənan, ha, xanımdır Kənan. Deyirəm də xanımdır. Okay. Ya Tamita, ona сказала. Mən deyir Amita göndərib, o dedi ki, sizin vəhşilərlə problemləriniz var. Danış da içmə, alkaş.
Amita. Amita. Я понятия не имею, ben что мне делать. Başa düşmürəm nə etməli lazımdı. Волки не редкость на ферме Канан. Ага. Она уже не один десяток убила. Но в этом году они особенно агрессивны. Логово волков неподалеку. Перебей их всех. Думаю, у Канан найдется что-нибудь, что тебе пригодится. Да, Джай. И шкуры сдери. Пригодятся. Окей, дир. Ой, canavar ses, korktum mən. Deyir, özü 10 dənəsini öldürüb canavarları. Deyir, yaxındadır canavarlar. Deyir, fermanı şey eləyir. O deyir, sənə nəsə lazım olan axı nəsə verəcək də, başa düşdün. Yəqin öldürəndən sonra da mükafat olaraq. Deyir, bir də dərləri götürməyi, gətirməyi, yütürməyi unutma, lazım olacaq. Okey, elə deyirsənsə, elə də eləyək. Başıma daş düşməsin, bala. Nə oldu? Düzəl görək. O? Min görür, min. Hop, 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 hop. Öldür, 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 öldür. O da ölmədi, sırtı. Qəşən, öldü. Öldü. Biri hazır. Birinin şkurkasını götürək, dərsin. Götürək. Lazım alacaq. Pul da verir. Gedək Toçkaya. Göstərdiyi Toçka. Aha. Aha, bir. Aha, deyə orada meyitlər var. Biri oradadır. Biri buradadır. Başqa? İkisini gördük. Yoxdur. Yəqin ki, oradakı mağarada yığışıblar hamısı. Yaxşı, üstümüzdə branjlet var. Qaçdıq o sizdəyə. Hoppa. Aha, içəri qaçdı. İçəri qaçdı. İçəri qaçdı. İçəri qaçdı. İçəri qaçdı. Niyə içəri qaçdı? Birini öldürdük, qəşəng oxla öldürdük. Onun dərsi götürək lazım olacaq. Amitan dediyi kimi. Sonra. Aha, ikinci canavar öldürüblər burada. Hazır deyəyin Xazaykan öz öldürdü. Canavarların dərsini götür. Canavarların dərsini dedinsə götür. Bizə götürək. Yoxdur nəsə. Aha. Axtaraq qənimətdir. Okey. Qorxuram. Qəşəyən öldürdük. Pul da götürdük. Üstünü də axtaraq. İyi, heç sən qoymayaq burada. Hamısın. Hər şey qənimətdir bu dəqiqə bizim üçün. Hoppa, qəşəyən. İndi biz sən deyinəcəyik. O boçkanı görürsünüz. Şu.
partladırıq bir dəfəlik. Bura bir də heç kim girməsin. Ağıllı olun. Getdik. Hop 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 hop. Bura gəl, bura gəl, bura gəl, bura gəl. Ah, gəl, gəl, gəl bura. Sən... Öldün sən də. Sən də. Yaxşı, yox, şükürkanı da götürək. Çox qutu kimi. Canavar qalmadı. Hardadır ya? Ha burada, burada. Burada, burada. Baba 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 baba. Burada. Burada. Okey, yeşiyimiz var. İçindən 5010 kirat pulu çıxdı. Onu götürdük, rahatladıq. Çünki deyirəm də pul bizə lazımdır. Silahları almaqda, silahları təkmilləşdirməkdə. Nələr, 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 başqa nələr, nələr, nələr. Vay, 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 vay. İrəli, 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 irəli. Okey. Çox misiyanı yerinə yetirdik. Gəlik nədir, nə olur, oy. Привет. Salam. Бхадр, как дела? Бхадр, necəsən? Идут. Belə də yedir. Идут. Шкуры принёс, думаю, вам пригодятся. Бәлләри gətirdim, fikirləşirəm ki, sizə lazımdır. Спасибо, Аджай. Ну, оставь себе. Для Тханка ей хватает. Özünə saxla. Простите, для чего? Bir nəyə, bağışla nəyə? Это о жизни одного из гуру. Это о страшном демоне Елунге. Елун. Вот это о Багине-Тире. А вот Багине-Тире. Это о Бхадре. Бхадре. Следующий Тарун Матари. Нөбәте Тарун Матара. Тарун Матара, живая богиня. Так говорит Сабал. Что за жизнь для ребенка? Он обращается с ней как с вещью. Грустно. Спасибо тебе. Позже мы покажем, как это использовать. Угу. Окей. Волчное логово. Задание выполнено. Все. Bu misiyanı da keçdik. Navikimiz verildi. Gözəl. Okey. İndi izgatovli yerinə giririk. Növbəti можно носить одно оружие. Одно можно носить пистолет и ещё одно оружие. Компонент шкура тибетский волк. Тибетский волк. Ага, кеше миссияда öldürdüyümüz волклар тибетский волк gedir. 3 dənə ehtiyac var. Baxın, belə deyək də, qıydı, hə? Silah yerini görürsünüzdə bir dənə oxum var. Avtomat idi, avtomatı təhvil verdim, oxu götürdüm, açılmırdı. İndi isə görürsünüz, 4 dənə də əslində, amma 3-ü də bağlıdır. Ona, o qatovlinə seçəcəyik, bu 3-dən biri açılacaq. Primetlərin içindən, biz qatovlinə baxın, bax, bunu vuracam. Okey, vurdum, düzdür. İndi baxın. Qını basırıq. Gördünüz, açıldı. Qıfıllı idi, indi açıldı. Qəşəng. Qəşəng, qəşəng, qəşəng. A, bunun indi bizə hədiyyəsi, mədiyyəsi olmalı burada. Konkret cana ehtiyacımız var idi. Ya, elə bu. Tarun Matana. Aha.
İndi ski yüz şəkərini bilmirəm, maşın deyim nə deyim. Görək. Bu da yol gedən mağazindir, axır növbəsi bildiyim. Sataq, bizə lazım olmayan ucuz nə varsa sataq, çünki məşoxumuzda yerimiz azdır, ən bahalıları saxlayaq. Allah, sat geçsin sən canı. Sat geçsin, o dəyərləri saxlayırıq, hər ehtimala qarşı. Okey, miyyudur, bilmiyyim. С тобой приятно иметь дело. Elə mənim üçün də. Aha, başqa maşın gəlir. Bizimkilər. Bu missiyanı yerinə yetirdik. İndi nə etməliyik? Neyse. Shift-i basırıq, özü sürür. Qəşəng, özü sürür. Heç nə lazım deyil. Qəşəng. Shift-i deyirəm də basırıq, özü sürür. Bunları götürürük, ehtiyacımız var. Səni də götürək. Qəşəng. Nə var? Burada yenə var, onu da götürək. Hop. Qəşəng. Nəysə. Belə mənzərəli yerə baxaq. Qrafika, polni qrafika, maksimumda oynayırıq. Çıxaq bunun üstünə, hop, çıxaq bunun üstünə desəm yalanlar, amma çıxacaq indi. Bəli, məlli kolokli, danışınlar yenə. Dəqiqə tələsməyək, tələsməyək. Tələsməyək, ən hündürə qalxaq. Tələsməyək. Miyək. Hop. Elə yerə gedək ki, mənzərəli yer olsun. Mənzərəli yer olsun. Oradan dünyaya baxışasımızı. Ay, vəsiyo. Gəldik hündür yerə. Hara baxaq? Dağlara baxaq. Aşağı baxaq, hara baxaq. Neyəsə, kəndi soldan belə baxaq. Deməli belə. Əziz oyun sevərlər, əziz dostlar. Oyuna maraq olan insanlar. Far Cry 4-də 2-ci bölümün sonuna gəldik, çatdıq. Amitlanın missiyasını yerinə yetirdik. Belə, videolarımı bəyənin, abunə olmağı unutmayın. Kanalımı da, yəni videolarımı da paylaşsanız, Facebook-da, Instagram-da, Twitter-da, müxtəlif sosial şəbəkələrdə paylaşsanız videolarımı, YouTube videolarımı şad olaram. Əsas odur ki, kanalıma abunə olun, videolarımı bəyənin. Facebook səhifəmiz də var, kanalımızın üzərində girsəniz, evə girsəniz, orada görəcəksiniz Facebook səhifəmiz və haqqında yerinə bölməsinə girsəniz, orada Facebook səhifəm var. Facebook səhifəmdən də məni izləyə bilərsiniz, orada yeniliklərimiz olur. Bula, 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 çox danışmayım. Özünüzə yaxşı baxın, Allah amanında.